Gəlirik yenə Kamili Ziyarat, səhifə 335, 562 nömrəli hədis. Yenə də bayram axşamı, Leylətül Fitr, Fitr bayramının axşamı İmam Hüseyn əleyhissalamın ziyarəti haqqında hədisin sənədi. Muhammed ibn Yahya el-Attar Siqadi, Hüseyn ibn Əbi Sara el-Mədaini, bu ravi nədir? Məchuldur. Yaqub ibn Yezid Siqadi, ibn Əbi Umir Siqadi və Abdurrahman ibn el-Həccac, o da siqa sayılır. Rəvayətin problemi, deməli, Hüseyn ibn Əbu Sara el-Mədainidədir. Bu ravi məchuldur. Məchul olduğuna görə, bu hədis nədir? Zəif hədislərdən sayılır ki, bayram axşamı